Medical Media təqdim edir. Sabahınız xeyir olsun, gününüz xeyirli uğurlu açılsın. Yenidən deməsəm olmazdı. Zəhra ilə bərabər studiyamızda. Xoş gördük. Sabahınız xeyir olsun, xoş gördük Elnur. 3 günlük tətildən sonra yəqin ki tamaşaçılarımız üçün də bugün çox belə gümrah gündür. Hamı gümrah, yeni işə başlayıblar. Sən necəsən? Sən dincəlməmişsən bu 3 gündə. Mən 3 gün dincəlməmişəm. Ancaq belə qaça-qaç, qova-qov, hələ də qaça-qaçlayım, çəkilişlərim var. Müğənni Damlanın Azərbaycana qayıda bilməməsinin əsl səbəbi nədir? Eza Seyidcahan hansı məşhuru Tarakan adlandırdı? Coşkun Rəhimovdan şov biznesin bəzi məşhurlarına ultimatum. Şəbnəm Tovuzlunu 50.000 manat ziyana salan səbəb. Hansı meyxanaçılar əlbəyaxa dava etdi? Bütün bu suallara birazdan deməsəm olmaz da cavab tapacaqsınız. Anonslarımızı izlədik, yenidən studiyamıza bir yerdə, yenə gündəm qarışır bir-birinə. Yenə gündəm qarışır bir-birinə, şov biznes dayanmır, amma eləsinlər, bizə daha xeyir olur bunların çox qalmaqalı eləməkləri. Amma sən özünü də sakit dayanmırsan, günün mövzularını, gündəmini ancaq... Yaz, qələminlə. Belə lazımdır. Gündəmi aktiv tutmaq lazımdır. Gələmə gündəmi aktiv tutum ki, sonra da müzakirə eləməyə mövzularımız. İlk sualım sənədir. 8 Mart-ı kim sənə hədiyə elədi? Kim səni təbrik elədi? Sənət adamlarından kim sənə zəng vurdu? Heç kim. Sənət adamlarından heç kim. Nura demiş, mən Nura yazdığı statusa şəhri yazmışdım. Axı yazmışdım ki, Nura demiş, heç kim mənə zəng vurub boş-boşa təbrik eləməz. O, bir quruca təbrik olmadı sənət adamlarına. Yox, onlar həmişə elədi. Mən artıq öyrəşmişəm. 7-8-9 mart mən telefonlardan dincəlirəm. Heç kim zəng vurmur. Heç bir xahiş eləmir. Hədiyəni kim verir? Hədiyəni ancaq çox istədiyim insanlardan. Əlin düşərli oldu. Bir iki hədiyələr. İçiçəyə mən sənə hədiyə eləmişdim. Aha, ilk hədiyəmi səndən almışdım. Ona görə əlin düşərli oldu. Bir iki hədiyə oldu və çox sevdiyim bir iki hədiyə oldu. Nə, deyin. Məsələ. Pul hədiyələr aldım. Amma yaxın insanlardan da, yəni belə. Xeyir işlərə xərcləyirsən, Zəhra. Ən sevdiyim hədiyə deyilmir. Buradan da anons etmiş oldum bu arada. Yaxşı, keçək günün mövzularına. Uçuşlar bağlandı Moskvaya. Damlı isə hər zamanki kimi Moskvada qaldı. Yazıq Damla. Bu hər zaman da Damlanın başına gəlir. Çünki belə görünür ki, Damla hər zaman orada toyda olur. Ona görə də uçuşlar bağlananda hər dəfə Damlanı vurur bu zərbə. Çünki bir gün öncədən, mənə elə gəlir ki, çünki pandemiya ərəfəsində də Damla... Amma bir məqam da var ki, bu elan olunanda bir gün vaxt verilmişdi insanlara. Məncə, hətta mən bir məqam gördüm. Gəlmək istəyən üçün yol, açıq yollar var. Hətta Zemfira, müğənni Zemfira İbrahimova gəldi. Ondan həmin o məsələdən neçə gün sonra Bakıya gəldi və təyyarədə hətta canlı yayıma girmişdi Instagramda. Deyirdi, bəs deyirdiniz, mən qayıda bilməyəcəm, amma görürsünüz, mən qayıdıram Azərbaycana. Məncə, bilmirəm, Damla çünki heç bir zaman... Belə nəyinəsə şov yaradan adam deyil. Mən belə nəzərdə tuturam. Bəlkə də yanılam. Əslində qalmayıb, başqa gələcək tranzit uçuşları var. Damla onlarla Bakıya qayıda bilər. Bəlkə tranzit İstanbulla ola bilər. Ola bilər, amma yəqin ki, Damlanın orada çox toyları olduğuna görə yəqin hələ ki, özü orada qalmağı seçibdir. Ona görə Damlanın orada qaldığına inanmıram. İstəyəndə qayıdacaq Bakıya. Bakıda yəqin toyları yoxdur. Məncə də qayıdacaq, amma bir maraqlı faktor odur ki, demək, Şəbnəm Tozlu 50.000 ziyana düşdü. Bu nə olan şeydir, Moskvaya, Rusiyaya? Toylara görə bir çox müğənnilərin toyları qaldı Moskvada. Amma bunun başqa bir yolu var dedilər. Əgər qaydan varsa, təbii ki, gedən yolu da vardır. Bilmədim bu məqamı, çünki bir çox insanlardan mən eşitdim. Məsəl üçün, Nigar Şabanovanın da bir toyu qaldı. Mən bunu eşitdim özündən. Ondan sonra Sahib İbrahimovun neçə toyu qalıbdı Moskvada, gedə bilmir. Toyların özü də təxirə düşübdü. Yəni, toy yiyələri də toy eləmək istəmir. Mən bir dənə söz demək istəyirəm. Ümumiyyətlə, bu məbləqlərin açılmağı, bilmirəm, bu gündəmi
gündəmdə olmaq deməkdirmi, yoxsa nədirsə bu müğənnilər nəyə görə mən... Çünki müğənnilər bilir ki, insanların diqqətini məbləğlər çəkir. 50 min ziyana düşdüm, niyə düşdüm, necə düşdüm, bu sənə artıq maraqlı. Cəmaat üçün maraqlı deyil. Yəni ki, insanlar bu günlər başqa şeylər. Çünki gündəm o qədər dəyişir ki, zaman, magazin o qədər dəyişirilib ki, insanlara maraqlı deyil. Yəni ki, bir balaca... Çünki hər kəs o pul qazanmaya bilər. Bunun olanı var və olmayanı var. Ya bunu kiməsə göstəriş üçün edirsən, elə insanlar da var ki, onlara qıcıq yarada bilərsən. 50 min sənin var, Allah xeyrini versin, hər zamanki kimi xeyir işləri və xəşli. Amma bunu cəmaata niyə görə edirsən? Sonra da bu günləri şərh yazanlara qınıyırlar ki, mənə tənqid edirlər. Bax, belə açıqlamaları verəndə bir balaca düşünməlidir bir, sənət adamları. Şəbnəm Tovuzluda bir məqamı da... Bu, hər sənət adamına aid deyil, ha, bu arada. Şəbnəm Tovuzluda bir məqamda diqqətimi çəkdi ki, özü hazırda Türkiyədədir. Bir çox konsertləri var idi. 8 mart bayramı ilə bağlı konserti var idi. Ondan əvvəl də tədbirləri var idi. Türkiyədən birbaşa ora uça bilərdi. Bu arada Türkiyədənin Şəbnəm Tovuzlunu çox bəyəndim Seda Səhənin verilişinə çıxmağına. Kaş orada. Çünki Seda Səhəni mən bilirsiniz ki, görüntü olaraq bəyənirəm, amma ağzını heç bir zaman danışığını bilmir. Çünki zaman-zaman... Ondan əvvəl Günün Zeynalova ilə bir qalma-qalma olmuşdu. Kaş Şəbnəm Tozlu Seda Sayının verilişinə çıxıbsa da, deməzdi ki, məni hansısa türk mü? Sən özün artıq heç bir şey, amma zaman-zaman artıq Röyanı və Aydın Kazımovanı... Amma indi bizim yeni estrada mahnılarını oxumağa başlayıblar, öz repertuarlarına daxil edirlər. Sonra 2000-lərin sonlarında yavaş-yavaş başladılar Röya xanımı, Aydın Kazımovanı, sonra Brilliant Dadaşovanı, bir də Azəri qızı Günəli adlarını çəkərək və onları dinlədiklərini söylədilər. Bu da bizə nə xoş. Əslində, Coşqunun da sonuncu fikri mənim çox xoşuma gəldi. Coşqun söyləyib ki, qanarar söhbəti əvvəllər Sovet dönəmində biz televiziyaya çıxdığımız zaman qanarar var. Amma indi dövlət hal kanalı hazırda, ödüyürdü. Amma indi hal-hazırda qanararı heç bir kanal, telekanal ödəməyəcək. Əslində, düz deyil. Məncə Coşqun düzgün fikrini səsləndirir, düzgün fikri səsləndirir ki, məncə ödənilməyəcək. Çünki artıq o qədər seçimlər var ki, bu müğənni gəlməyəcək, başqa müğənni çağırılacaq, başqa müğənni gəlməyəcək, digər başqa müğənni çağırılacaq. Ümumiyyətlə, müğənni gəlməyəcəksə, başqa sahənin insanını çağıracaqlar. Məsələn, həkimlər, blogerlər, başqa kosmetoloqlar var ki, onlarla dolduracaqlar. Amma bloger, həkimlər nə qədər də olmasa, bir verilişin, əgər bir əyləncəli verilişdirsə, əyləncəli verilişin mütləq musiqi olmalıdır. Hə, bilirsən hansı müğənnilər çıxacaq? Göbələk kimi çıxan müğənnilər var. Bizim indi bayağı dediyimiz müğənnilərin hamısı üçün efirə yol açılacaq. Bu arada onu deyim ki, o müğənnilər o qədər indi göbələk kimi belə bir böyür, hamısı o qədər çıxırlar ki, özdə hətta efir üçün qanarar ödəyirlər, çıxırlar. Ona görə də yəni bizim müğənnilərin qanarar istəyən müğənnilərin arzusu hələ ki gerçəkləşməyəcək. Maraqlıdır ki, bu qanararı istəyənlər arasında bizim xalq artistlərimiz, əməkdar artistlərimiz yoxdur. Çünki onlar verilişə çıxmırlar. Ona görə onlar mənə elə gəlir ki, bu günlər xalq artistləri və yaxud da ki, sözün demiş müəyyən estradada müğənnilər var ki, hansısa bir adı hələ yoxdur. Onlar sadəcə olar layihələrin özlərinə lazım olan anda televiziyaya çıxırlar, öz işlərini təqdim edirlər, ondan sonra isə çəkilib dururlar kənarda, ancaq işlərini toylarından mı və yaxud da ki, korporativlərdən mi onlardan pullarını qazanırlar. Amma xalq artistləri, bizim nəzərdə tutduğumuz xalq artistləri siyasında ən çox mən efirlərdə Brilliant Dadaşovanı görürəm. Tez-tez proqramlara qatılır, tez-tez gedir. Heç bir Brilliant Dadaşovanın da indiyə qədər belə bir iddiası olmayıb. Çünki zaman, aha, bax, dediyimiz kimi, onsuz da buna əhəmiyyət verməyəcəklər. Heç bir telekanal, heç bir müğənniyə istədiyi qanararı ödəməyəcək. Onu məsəl belə üçün, çıxır ki, xalq artistləri daha ağıllı addım atırlar və daha uzaq görəndilər. Çünki xalq artistləri, məsəl üçün, Brilliant Dadaşov bir müddət dalbadal verilişlərə çıxa bilər. Amma bir müddətdə çox uzun fasilə verir. O hallar da var. Zamanla çıxacaq, ondan sonra o çəkilib duracaq kənara. Xalq artistləri bu günləri verilişə çıxanda şərtlər var, tək çıxacaq. Ona görə də bu günləri telekanal rəhbəri və yaxud da ki, verilişin rəhbəri, aparıcısı bu gün xalq artistini gətirdirməkdən ötürü ancaq onun şərti ilə qəbul edir. Ona görə. Məsələ ondadır ki, Nigar Cəmal da Avropaya dəvət edəndə bizə pul ödəyirlər deyirlər. Bu normal bir haldır. Bu normal bir şeydir. Mən keçən dəfə də söylədim ki, biz İpək Acar'ın verilişinə Lailə xanımdan qonaq olanda, Lailə xanımı verilişə qonaq, mən də onunla bərabər getmişim. Veriliş çıxmamışdan qalbaq, artıq paketdə bizim qanararımız gətirilib ödənilmişdir. Mən bu yaxınlarda o məsələni işıqlandırmışdım. 5000 Türk lirəsi verilibdir Lailə xanımdan. Bəli, 5000 Türk lirəsi. Ondan əvvəl də Elton qonaq olanda TRT-də, Eltona da 10000 Türk lirəsi qanararı
veriblər. Hətta bir çox müğənnilərimiz Kərim də söyləmiş ki, mənə də qalsın. $650 Kərim deyir. 650, hə, liranı çevirəndə $650 çevrilmişdi. Amma Nigar Cəmal da düzgün, amma mən bu günlərə Coşqunun fikriyinə tam razıyam. Mən də razıyam, çünki bu mövzu artıq belə baxanda bir ili keçib. Bir ili keçib bu mövzu var, heç kimdə heç bir reaksiya vermir, heç bir telekanal bu addımı atmayıb, heç bir telekanal da bu müğənnilərə müsbət yanaşmayıb, bütün aparıcılar da tənqid edib, bütün prodüser, televiziya prodüserləri də tənqid edib və heç kim bu fikrinə razı olmayıbdır. Ay, mən bu mövzunu heç bir zaman bitəcəyini bilmirəm, amma keçirəm qanarar məsələsini. Çünki artıq 2 aydır ki, verilişimiz başlayan bir dönəmdən ancaq bu mövzunu müzakirə edirik. İlk öncə Natavan Həbibi, Natavandan öncə Xatirə İslam. Elnur, bu yerdə deməsəm olmaz, reklamların vaxtıdır. Reklamları izlədik və verilişimizə davam edirik. Ağız alışqanlığı deyilən bir şey vardır da. İlk öncə, bu nə ona şeydir? Biz jurnalist kimi bunu mənə açıqlaya bilərsən. İlk öncə əslində bir yerdə işlənməməlidir. İşlənməməlidir əslində. Bəli, amma çünki ikisi eyni mənanı verir. Eyni mənanı daşıyır, amma hamımızın da ağzında var. Var, amma yazıda yox. Yox, yazıda yoxdur. Sadəcə olaraq danışıq dilində. Ona görə ilk Xatirə İslam, ondan sonra isə Natavan Həbibi bu mövzuda başladı. Ondan sonra Elşad Xosey. Tamamilə gündəmi zəbd ediblər. Məsələ ondadır ki... Amma maraqlı gündəmdir. Görək kimi mövzuda heç bir zaman gündəmdən heç bir zaman düşməyən Elza Seyirçəhən yanı gündəmdədir. Ay, amma bilmirəm amma çox kim... sevdim açıqlamasını, düz deyir. Amma mən onu izləmədiyimə görə bir qarşıma çıxmayıb. Mən bir dənə onu izlədim ki, o başına töyoxu qoymuşdu, sonra isə quş yuvasını qoymuşdu. Onunla bağlı tənqidlərlə fikir bildirmişdi. Bunu bildim, amma bilmirəm, kimləri tarakan və iyrənç dirlər deyə adlandırıb. Tarakan kimləri adlandırıb, bayağı mahnı oxuyanların hamısını tarakan adlandırıbdır və deyir ki, bu necə dayanacaqlarda dinlədiyimiz mahnıları efirə gətiriblər, onların hamısını tarakan adlandırıb. Deyir, çox iyrənçdir və mən utanıram. Musiqimizə deyir, Allah qarşısında deyir, onlar nə cavab verəcəklər musiqini bugünə qoyduqlarına görə. Və Elza Seyidcahan da deyir ki, onlar villalarına girəndə otururlar rahat, o mahnılarla qəşəb pullar qazanırlar, villalar alırlar, kebablar yeyirlər. Amma mən deyir, adicə şorba içərəm, amma elə mahnılar oxuyub pul qazanmaram. Xəyanət eləmərəm, deyir musiqimizə. Məsələ ondadır ki, buna fikrimi bildirəcəm, tamamilə doğrudur. Mən də, necə deyim? Elza Seyircanın fikrinlə razıyam nə mənada? O villada yaşamaram və yaxud da ki, yaşamaram. Yəni, doğrudan deyirəm. Çünki pandemi ərəfəsində bu şeylərlə mən qarşılaşdım. Yəni ki, bilirsiniz ki, zaman-zaman işlərin azlığı ilə bağlı müəyyən təkliflər onundur ki, bu qiymətə, bu qiymətə, mən o təklifləri rədd etdim. Nə qədər pandemiya və o qədər də pul qazanmasaq da, amma bunları təklif elədim. Yəni, nəyin var isə ondan qayna oldum, oturdum. Ona görə də Elza Seyircanı buradan alqışlayıram. O şorbasını yesin, amma... Heç orası ki, Elza Seyircanın özü də son vaxtlar bir yaxşı mahnı oxumur, heç bir şey gündəmə gətirmir. Elza Seyircanın da oxuduğu o gözəl mahnılar, bizim hələ də indi dinlədiyimiz mahnılar, neçə illər bundan əvvəl oxuduğu mahnılardır. Amma indi qısaca, onsuz da bu günlərin musiqi camiasında, musiqi sektorunda deyim ki, nəsə tutarlı bir mahnı var, yoxdur. Hamısı artıq qayıdıb 90-lara coverlar hazırlayır. Bütün müğənnilərin hamısı... Amma 90-lara qayıdılsa da yenə deyim, yeni heç nə təqdim eləmir. Pis də olsa, yaxşı da olsa yeni heç nə təqdim eləmir. Ona görə də o yerləri gəlib bu dayanacaq mahnıları tutub. Bəlkə də məsələ ondadır ki, bu günlərin maddiyyatı ola bilər ki, Elza Seyircanın ona imkan vermir. Bu günləri hansısa bir mahnının ərsiyə gəlməsi... Ərsiyə gəlməsi neçə min manatlara sərf edir. Çünki zaman-zaman bunun aranjmanı var, bunun klipi çəkdirməyi var. O ki, bu günlər əlində efiri var. Amma onun hazırlanması üçün fikirləşir ki, bəlkə mən başqa işlərə sərf edərəm. Ailəsi var, böyük ailəsi var, övladı var, nəvələri var. Onlara sərf edərəm. Nəinki, tutaq ki, 5 manat qazanırsa, o 5 manatı ailəsinə sərf eləməyə daha çox. Çünki artıq zamanında o qədər böyük əsərlər yaradıb ki, bəlkə də o əsərlərin indi hal-hazırda az da olsa çörəyini yeyir. Bu günləri hansısa tədbir, hansısa korporativ, ora dəvət olunanda o mahnıların hesabına... Amma bir məqama da toxunmaq istəyirəm, Elnur. Bugün elə verilişlər var ki, o qədər o bayağı müğənnilərə yer verirlər kefirlərində. Məsələ ondadır ki, o bayağı müğənnilər, siz nəyə görə? O
gündəmdə olan müğənnilər efirə çıxmadığına görə, istədikləri, bax, gəldi bayaqki mövzuya, istədikləri zaman efirə çıxdıqları an, ona görə də onlar da efirləri boş saxlamasınlar deyə bunlardan istifadə edirlər. Bir veriliş var, hətta o verilişdə baxırsan, heç yaraşdırmırsan o verilişin aparıcısına, nəyinə çağırırlar adicə heç kimin tanımadığı. Nasıl verilişdə o, Zəhrə? Adını çəkməyəcəm. Niyə ki? Çəkməyəcəm. Bəs mən səbəb. Çəkməyəcəm yəni. Bax, bir dənə sən sonra deyərəm səbəbini. Danışmırsınız? Hə? Yo, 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 danışmamağa görə yox. Sonra səbəbini deyərəm. Sən maşallah, heç kəsən danışmırsan. Hamı ilə danışıram. Elə kimi danışdıram, heç birinin öncə sənin adını çıxmır. Hamı ilə danışıram. Amma onu demək istəyirəm. Yəni, o verilişə, o xanıma, o aparıcıya yaraşdırmıram bunları. Amma baxırsan, efirində elə müğənnilər çıxardır ki, çoxunu elə o efirdən tanıyırsan o müğənnilərin ki, bunlar nədir belə? Yəni, bunlar hardan çıxırlar və elə bəhbəhlə, elə tərifli formada təqdim edirlər ki, həmin adamları. Yəni, belə müğənnilərin tanıdılması da ola bilər. İnstagram bir yandan tanıtsın o müğənniləri. Amma efirlər də var ki, onları çıxardırlar. Başa düşürəm bir tərəfdən ki, o insanlar PR deyilən bir forma var ki, pul ödəyib çıxırlar. Ay, bu yaxınlarda bir verilişdə gördüm bir müğənnini. Mən verilişdə günah görmürəm ki. Nə də onun aparıcısında heç bir günah görmürəm. Onu ora çıxardan, onu görən adamda, məsəl üçün o müğənnini, birincisi müğənnini heç tanımıram, əslində, bilmirəm. Əslində aparıcıda günah görmürəm deyə bilməri Elnur. Məsəl üçün, bizə neçə dəfə burada bəzi siyahılar olub ki, biz demişik, yox, biz bu haqda danışmaq istəmirik. Yox, biz siz necədir? Qosəndim, ora gələn qonaqlar, çünki təsdiq olunur prodüser və rəhbərliklər tərəfindən də. Ona görə də biz bu günləri mövzunu müzakirə edirik. Günün müzakirəsini biz edirik isə deyirik ki, filan kəsi eləmirəm. Danışan mənəm, eləmirəm. Amma qonağı çağırırsanız gəlib oturacaq. Çünki bir elə bir zamanda bizim də başımıza gəlib getmişik. Ta elə qonaqla oturmuşam ki, məcbur olub oturmuşam. Nə edə bilərəm? O qonağı da təsdiqləyib gətirirlər. Otuzdururlar orada. Otuzdurandan sonra aparıcı məcburdur ondan danışsın. Bəlkə də aparıcının da günahı var, deyə bilmərəm. Amma mən tanıdığım insandırsa, yəqin ki, onun da hansısa bir qadağaları vardır. Çünki özü-öz başına deyildir. Amma məsələ bundadır ki, özümüzdən gəldisə, biz bugün mövzunu özümüz müzakirə edirik. Və bu günləri müəyyən insanlar var ki, mən və Zəhra onu heç bir zaman müzakirə eləmirik. Bəlkə də yalandır. Yox, var və biz bir-birimizə demişik, bu insanı heç vaxt danışmayacaq, Elnur mənə deyib, bu insanın adı heç vaxt burada keçməsin, danışmayacaq və ümumiyyətlə bizim ortaq dediyimiz bir şeylər var ki, biz bu insanlar haqqında heç vaxt danışmayacaq. O insanlarla nəsə ədavətimiz var, ona görə yox. Sadəcə o insanlar haqqında danışdırmaq, özümüzə sığışdırmırıq. Yox, sığışdırmağı da qoyuram bir kənara. İnsan olaraq hər kəsi dəyərləndirilə mənim üçün çox önəmlidir. İnsanlığını, mən ilk öncə insanlara insan kimi dəyər verirəm. Amma əgər dinləmədiyim bir insandırsa, onun sənətindən mənim dinləyəndə anlamıramsa, mən onu nə müzakirə edəcəm? Nə edə bilərəm ki? Mən də eyni yazmadığım, dinləmədiyim, heç vaxt işıqlandırmadığım bir insan haqqında, heç vaxt tanımadığım bir insan haqqında, yəni müzakirə eləmək istəmirəm. Arada mənə sual verirlər ki, məsəl üçün, filan kəsi bəzəyərsən mi? Mən deyirəm ki, filan kəsi bəzəyə, pul xətrinə tutaq ki, gəldi bəzədim. Əgər bu günləri o insanı etdiyim iş sadəcə olaraq mənim adımdırsa, çıxıb gedəcək ki, məsəl üçün, tutaq ki, də atıram. Mən də Elnurdə getdim, hazırlandım, hansısa bir klipimi ona həvalə elədim, işlədi. Əgər mənim etdiyim onu qani etməyəcəksə, sondan gedəcək, yəni də öz istədiyi kimi gəzəcəksə, onsuz da məni bəyənməyəcək. Sadəcə olaraq Elnur Həsənov filan kəslərlə işlədiyi, filan xalq əsənlərlə işlədiyi insanla işlədim mən də deyib keçəcəksə, ondan siz işləmirəm. Bax, bu günlərdə eyni şeydir. Mən bu günləri dinləmədiyim adamın müzakirə necə idim? Çünki xəbərim yoxdur onun nə sənətindən, nə gəzdiyindən, nə yediyindən, nə içdiyindən, heç birindən. Gündəmin takib, müzakirə edə bilmərəm. Məsələ ondadır. Bu günləri elə bir çox danışdım. Çox danışdı bu mövzulardan. 15 sutka həbs yatan Manafağ evdən ilk açıqlama. Jurnalist kimi sizə açıqlama vermişdir. Mən də gündəmi... Yox, açıqlama verməyib, sosial şəbəkədə bir paylaşım elədi. Əslində, bununla bağlı heç bir şey yazmamışdı həbs olunmağı ilə bağlı. Sadəcə yazdı ki, 15 gün ərzində mənim ailəmin yanında və mənim yanımda olan hər kəsi tə
təşəkkür edirəm. Allah kömək olsun, buradan da məndə etkiyor. Allah kömək olsun. Sadəcə Manap Ağayevə bir söz demək istəyirəm buradan. Bilmirəm, özü eşidər, özü çatmaz. Manap Ağayev bugünə qədər qatıldığı bütün verilişlərdə, o verilişlərin də qınayıram ki, Manap Ağayevə bu şəraiti yaradıblar ki, medianı həmişə tənqid edib. Həmişə deyib, media yalanla yazır, pulla yazır, pul versən səni tərifləyəcək, pul verməsən səni pisləyəcək. Və mən buradan demək istəyirəm ki, Manap Ağayevin başına bu iş gələndə, bu videolar yayımlananda, Manap Ağayev, bilmirəm, özü idi, yoxsa onun adından kimsə zəng vururdu. Mənə də belə bir zəng gəlmişdi. Zəng vururdular silmək üçün, gəh hədələdilər o videonu silmək üçün. Gəh hədə qorxu gəldilər, gəh başqa bir addım atdılar, gəh başqa bir təkliflər elədilər və bu dəfə Manap Ağayev gördü ki, Azərbaycan mediası onun düşündüyü kimi Instagramda 5-6 manatlıq səhifələr, nəsə paylaşan səhifələrdən deyil. Və məncə bundan sonra Manap Ağayev çıxıb efirlərdə medianı bu qədər tənqid eləməz. Mən bu qədər nə qədər tənqid olunduğunu görmürəm. Çünki bilirsən ki, televiziyanı elə çox izləmirəm. Sadəcə olaraq gündəmi sosial şəbəkələrdən izləyirəm. Ona görə də bilmirəm nə qədər. Bir dəfə bu qalmaqal da yaratmışdı. Jurnalistlər sosial şəbəkələrdə yazırdılar ki, bir efir necə imkan verə bilər ki, onun efirində telekanalında işləyənlər jurnalist deyilmi? İmkan verirlər ki, Manap Ağayev çıxsın və jurnalistləri təhqir eləsin efirdə. Mən zaman-zaman bu müqalələrin hamısını görmüşəm mətbuatda. Yeni çıxan zaman mətbuat işçilərinə dost olmaq istəyən kimi, onlara qonaqlıq vermək istəyən kimi, onlara yaxınlıq eləməkdən nələrdən keçiblər. Zamanı gələndə artıq populyarlıq olanda artıq mətbuata cavab verir. Amma mətbuatın hər zaman hörmətini saxlayan müğənnilər də var. Bunu hər kəsə şamil etmək olmaz. Çünki işlədiyim ətrafımda olan müğənnilər var ki, dost olan müğənnilərim var ki, bu günlər jurnalistlər, media hər zaman hörmətlə yanaşır. İstəyir onlar tanınmamış olmazdan qabaq, istəyir indiki dövrdə ən belə populyar pik nöqtələrini yaşayanlardır. Amma inanmıram, Manap Ağayeva yaraşdırmıram. Manap Ağayevin problemi sözünü kəsirəm, Elnur, bilirsən nədir? Manap Ağayev bir dəfə efirdə demişdi ki, mənə dostlarım atırlar ki, bax, filan kəs sənin haqqında bu sözü yazıb, heç vaxt mənim haqqımda deyir, yaxşı yazmayıblar. Manap Ağayevin problemi odur ki, Manap Ağayev özü sayt izləməyi bilmir, ancaq Instagramdan ona dostlarının atdığı linklərdən xəbərdardır. Çünki Manap Ağayev əgər saytları izləsəydi, heç vaxt çıxıb efirdə deməzdi ki, mənim yaxşı əməllərimi yazmayıblar. Çünki Manap Ağayevin yaxşı əməlləri də olubdu müharibə vaxtı, bir əskər avtomobil hədiyə eləyibdi, kimə yardım eləyib və onu bütün saytlar, ciddi saytlar işıqlandırmışdı. Ona görə mənim maraqlı gəlir ki, Zəhra, çünki hər zaman dostlarının, çünki yadımdadır ki, Mətanət Əsədovanın da başına nəsə bir hadisə gəlmişdi, yəni də onun arxasında bütün müğənnilərin fədainin arxasında durmuşdu. Hər zaman yəni yardım sevər bir insan kimi tanıdığım üçün onu görür. Onda belə çıxır ki, günah Manap Ağayevin dostlarındadır ki, o yaxşı xəbərlərin linkini Manap Ağayevə atmırlar. Mən elə gəlir ki, bu günlərə əgər bir insanla problem varsa, çünki bu günlər başlıqlar da bir balaca qalmaqalıdır. Çünki mən hər zaman başlıq oxuyuram, həvəsim olarsa onun içərisini açıb oxuyuram. Amma zaman-zaman artıq bu verilişin içərisində mütləq şəkildə gündəmi nəinki başlıqlarının bütün mövzuları oxuyuram. Bilmədiyimdə gəlib səndən soruşa bilərəm ki, bu səni görməmişəm, qaçırtmışam. Amma bu günləri bir müğənnin bir insanla ədavəti və yaxud da ki, sözü gəlir, çəp gəlirsə, o insana zəhv vura bilər ki, bunu nəyə görə belə yazmışsan? Mən adətən hər zaman dostlarıma zəhv vururum ki, bunu nəyə görə belə yazmışsan? Amma mənlə o artıq ədavətə girən jurnalistə heç bir zaman zəhv vurmaram. Heç bir zaman zəhv vurmaram. Və yaxud da ki, özümü heç bir zaman jurnalistə bunu nəyə görə yazmışsan belə? Demək belə istəyir, çünki hər şey zaman-zaman unudulandır. Zaman-zaman hər şey, mən sənə sabahlar qarşılaşanda da salamlaşa da bilərəm bu günləri, gündəmi, gündəmin üçün bunu yazırsan. Hətta müğənnilərin özləri də bəzən olur ki, o bizdə müğənni sənət aləmində olan bu qalmaqallar söz söhbətlər bir yerinə, jurnalistikada da belə şeylər var ki, gedirlər sənin adında müğənniyə başqa sözlər deyirlər, nə deyirlər və o qədər olub ki, mənə müğənni zəng vurub ki, mənə deyirlər ki, sən mənim haqqımda, sən məni sevmirsən və yaxud da məni haqqımda belə mənfi şeylər yazmaq istəyirsən və mən oturub normal formada söhbət eləmişəm, danışmışam ki, mənim heç bir problemim yoxdur sizinlə. Olub bu hal çox mənim başıma gəlib. Hətta Xatirə İslam bir dəfə olub mənə özü yazıbdı bu haqda. Bu aradakı Zəhra mənim də başıma bu verilişdən sonra gəlmişdi, müəyyən hadisələr gəldi. Sadəcə olaraq mən suşetlərə atdım insanlara ki. Yadımdadır. Çünki sənlə bunun bir şeydə. İnsanlar vardı, indi hal-hazırda adını çəkmək istəmirəm. İndi özündə də var, bir çox jurnalistlər var ki, burada nəsə deyirsən, onu elə formada kəsib atırlar həmin adama ki, bax sənin haqqında nələr dedi. Zəng vurur sənə, izah eləyirsən ki, get onun davamına bax, gör orada nə olubdur. Məncə ara vuranlar hər zaman olub, olacaq da, ona görə
bu mövzudan hiç ümumiyyətlə bir müzakirə eləmək istəmirəm. Çünki kim necə istəyir o formada davransın. Və ağıllı insan da oldu ki, şəxsən mənim özümə də nəsə deyiləndə götürüb zəng vuram həmin insana ki, niyə mənim haqqımda bu söz demisən və yaxud da nə eləmsən. İnsan özü araşdıranda görür ki, həqiqətən də bu şey bu cür olmayıb, başqa bir formada olub. Bu arada qısa bir reklam fasiləsinə ayrılır. Reklamlardan sonra studiyamızə yenidə bir yerdə olacaq. Reklamları izlədik və verilişimizə davam edirik. Meyxanaçılar arasında əlbəyaxa dava olub. Mən bir sənə söz deyim, meyxanaçılar arasında hər zaman dava olub. Mən belə başa düşürəm ki, əgər bu günləri meyxana deyəndə mənim üçün... Ancaq dava gəlir. Dava gəlmir. Bilirik ki, meyxana Azərbaycan, folklorudur, Azərbaycanın... Amma bir küçə musiqisidir, necə ki, Amerikada rap. Azərbaycanda da meyxana. Bu günləri meyxananın səhniyə ən səvəli şəkildə gətirən ilk öncə Namiq Qaraçıxırlı və Vüqar meyxanaçı mənim üçün bugün səhnədə. Ondan sonra yavaş-yavaş onun dalınca gələn meyxanaçılar da qınaya bilmərəm. Amma belə masalarda... Yadın bir neçə efir əvvəl bir hadisədə olmuşdu meyxanaçılarla bağlı olmuşdu. Ümumiyyətlə, çox-çox üzr istəyirəm. Zaman-zaman dinləyə bilərəm, hansısa bir marağa dinləyə bilərəm. Çünki içdən gələn sözləri həmən anda dediklərinə görə mənə maraqlar, amma çox meyxanaçıları tanımadığım mən üçün deyə bilmərəm ki, zaman-zaman Allah rəhmət eləsin, Nizami Rəmzi vardı, Ağa Səlim Çıldaq var idi, bunları biləm. Onları və ondan sonra da yadımda qalan sadəcə olan Namiq Qaraçıxırlı və Vüqar Meyxanaçı, o da artıq Rəşad da yadımdadır. Rəşad Dağlı da yadımdadır, çünki maşın şovdan sonra yadımdadır. Ehtiram intiqam qardaşları var, onu bilirəm o meyxana sahəsində. Amma onlar da bitdilər mənə ilə gəlir ki, yəni ki... Çıxmırlar efirlərə. Onların bir meyxanası oldu, Davay Dasvidaniya. Ondan sonra o adamlar heç bir yenilik də eləmədi, heç bir mahnı da oxumadılar, meyxana da oxumadılar və elə onunla da getdi. İndi də efirlərə çağırılandı, ancaq elə onunla gündəmə gəlirlər. Başqa bir amma belə, işləri yoxdur. İndi dava düşüblər, çünki belə ortamı görürəmsə, əgər meyxanaçılar arasında, yəqin ki, burada söz davası olub. İnanmıram, əlbəyaxa bir-birlərini döyüblər, çünki söz davasını oxşuyur, bir-birlərini... Söz davasındakı zaman-zaman, hər zaman yaşanır meyxanaçılar arasında. Demək olar ki, hər toyda yaşanır bu. Yəni, mən bununla artıq neçəncə səfərdə görürəm, eşidirəm ki, hər toyda olub bu hadisə. Ay, mən bu mövzuları çox belə bilmədiyim üçün belə ətraflı şəkildə müzakirə deyə bilmirəm. Ona görə də nə danışacağımı bilmirəm bu mövzuda. Hə, mən danışa bilərəm Namiq Qaraçıxırlının etdiyi meyxanada və yaxud da ki, bəyəxi yəni mövzuya gəldi, çıxdı ki, bu günləri dinlədiyim insan haqqında danışmaq mənim üçün çox xoşdur. Amma elə insanlar yox, bilmədiyim. İnsanların hamısına yəni də deyirəm ki, böyük hörmətim var, insanlıq naminə böyük hörmətim var. Tanımadığım insanlar haqqında necə müzakirə edə bilərəm, sənətini necə müzakirə edə bilərəm ki, onların sənəti haqqında heç bir fikrim yoxdur. Hər gün xəbərləri eşidirəm, amma doğrudan ya dünyanın sonudur deyim. Ya... Yeni dünyanın başlanğıcıdır. Belə bir şey önümə gəldi. Demək, üç bacını bir insan... Haradaydı, demək, hangi demokrasiyadır? Üç bacı bir insana evlilik təklif eləyir və deyəsən evləniblərdə. Evləniblərdə, yəni bu deyil, bu məncə... Nə məsələdir? Bu məncə dünyanın axırıdır. Mən bu mövzunu oxumuşdum. Bu dünyanın axırıdır. Həqiqətən də dünyanın axırıdır. Dünyanın axırıdır və bu barədə fikir prosesi sadəcə o qabağıma gəldi, istədim bunu sənə söyləyəm ki, yəni belə bir şey necə baş verə bilər? Necə belə baş verə bilər? Heç bir fikrim yoxdur bu mövzuda. Bu arada Vağzalı filminin də Qala gecəsi başlayıb. Bununla bağlı biz gələn verilişlərimizi qalalarımız baş verir. Çünki amma bir onu deyim ki, niyə görə evlilikdən bunu birbaşa Vağzalı temasına keçdim? Çünki bir-birinə toyu Vağzalı ilə gəlinlərin zala gəlməyini Vağzalı ilə təsəvvür elədim. Bu arada dedim ki, Vağzalı filminin Qala gecəsini başlayıb, gələn verilişimizdə bununla bağlı sujetimiz olacaq. Mütləq şəkildə bunu müzakirə eləyəcək. Amma bu Qala gecələrim yaxşı ki, var, amma buradan üzümü tuturam Qala gecəsini hazırlayan insanlara, təşkilatçılara mütləq dress code edin. Çünki çox acınacaqlı vəziyyətdə gəlirsiniz Qala gecəsinə. Son bir Qala gecəsi olmuşdu, orada baş rolda oynayan Əliyeva
aktrisanın adı yadımdan çıxdı. Sevinç Əliyeva. Sevinç Əliyeva. Sadəcə elə baş rolda oynayan xanım bir görkəmi normal vəziyyətdə gəlmişdi. Digərləri elə bir bazara gəlmişdi, əlinə bir çantasını almışdı, elə tez-tələsik gəlmişdi. Qala gecələrində çox... ortam da çox yaxşı təşkil olunmur, çox qarışıq ortam təşkil olunur. Nə qədər? Bax, mən sənə bir söz deyim. Qala gecəsini bizim təşkilatçılar qala gecəsi kimi təşkil eləmirlər. Sənə elə gəlir. Niyə ki, qırmızı xalısı var. Alışveriş mərkəzində Türkiyədə Berna, bilirsiniz də, Türkiyənin müğənnisi vardı. Onun həyatı haqqında film çəkilir. Bərgən. Berna dedim. Bərgən. Çünki mən onun həyatını girdim. Öz sevgilisi, həyat yoldaşı onun gözünü kör edib, sonra da özü boşandığı həyat kislatı atılıb. Və onun bir alışveriş mərkəzinin kinoteatrında baş vermiş qala gecəsində baş rolüdə çəkilən və ətrafına çəkilən aktyor və aktrisi elə bir özəmlə hazırlaşıb gəlmişdi ki, mən belə şok keçirdim ki, niyə bizdə yoxdur? Qala gecələridir, təqdimatlardır, heç biri yaxşı keçmir. Çox zövqsüz gəlirlər o gecələrə. Hətta mən bir dəfə bir məşhuru görmüşdüm qala gecəsinə gələndə. Yun kofta giymişdi, cins şalvar, ayağında da nə qədər qalın bir... Batinkalarla gəlmişdi qala gecəsi. Nə bilim, çox belə özəlli şəkildə gəlmirlər. Bunu da indi mən mütləq şəkildə istəyirəm ki, Vağzalı filminin qala gecəsində gələn insanları da müzakirə eləyəcəm mütləq şəkildə, çünki çox gülməlidir. Bu arada mən Modeysə təşəkkürümü bildirirəm. Bütün bəylərə, bütün xanımlara ora üz tutmağını söyləyəcəm, çünki çox gözəl. Bayram endirimləri var, bundan yararlanmaq lazımdır. Mütləq şəkildə, çünki qarşıdan Novruz bayramı gəlir. Novruz bayramına hədiyə almaq istəyən insanlar, iki sənli, mənli, ora üz tutub mütləq şəkildə oradan hədiyələr əldə edə bilərlər. Mütləq şəkildə qala gecələrində müğənnilər, aktyorlar, aktrisalar kömək olar. Çox danışıram mən arada. Nəfəs al. Aktyorlar, aktrisalar xüsusi hazırlaşmalıdırlar. Paltar almaq məcburiyyətində deyilsiniz. Hamınızın işlədiyiniz bir ateliyələr var. Gedirsiniz, oradan bir paltar götürürsünüz və Instagramınızda bunu paylaşıb təşəkkür edirsiniz. Mən buna əminəm. Heç kim gedib paltar almır sənət adamlarından. Yəni, hazır ki dövr elədir ki, onlar hamısı elə edirlər. Heç buna da belə gedib tənəzzül edib gedib paltar götürmürlər. Elə ancaq... Heç hamısı üzünüzə bir normal makyaj edin. Nə bilim, saçınıza bir evinizin altında o fen çəkilən bir salon 100% vardır. Orada da bir ucuz formada makyaj, heç olmasa bir peşəkarcasına bir balca yüzünüzə rəng olsun. Keçən heç olmasa bir göz düzəldin, gəlin yüzünüzə tonalini çəkin. Son film qalasında şeyi gördüm, Fidan xanımı gördüm, aparıcı Fidanı. Bacısı da bilirsiniz, Aydan Axınzadənin bacısı. Mən çünki o xanımı çox bəyənirəm. Xanım kimi çox bəyənirəm və illər öncə də bir telekanalda aparıcılıq edirdi, sabah verişini. Hər zaman özəlliyə, hər zaman da özü də aktrisadır. Amma son qala gecəsində jurnalist Pərviz paylaşdı, onun səhifəsində görmüşdüm. O qədər özəlliyə şəkildə gəlmişdi ki, yəni mən dedim, bir də bir xanım gəlmişdi, belə yun jaketli ilə bir bu saat metrodan və yaxud da ki, avtobusdan hansısa bir işin dalınca gedib, işdən gəlirdi. Elə bir ki, içəridə soyuq bunları aparacaq, donacaq, maruz basıb bunları. Çox biabırçı bir şəkildə idi. İstəyərəm ki, bu məsələ yavaş-yavaş Məncə bu təşkilatçılarda nasıldır? Əgər təşkilatçılar bunu tapışırmasalar, təşkilatçılar belə bir qanun qayda qoymasalar, heç kim də bunu əməl eləməyəcək. Elə hamı gedəcək, gündəlik səhər yuxudan duranda başını yuyacaq, saçlarını qurudacaq, gələcək, üzünə də neynəyəcək, bir də nəmləndirici kremi çəkib, qardroblarından da bir yun jaketi geyinib gələcəklər qala gecəsinə. Bir şey də açıqlayacam, amma gələn verilişlərini müzakirə edəcəm. Nəyi açıqlayacaqsan? Sən hər dəfə belə deyirsən, efirlərdən sonra mənə gəlir zənglər ki, o kimindir. Bir nəfər, ad deməyəcəm, bir tanımış bir insan etiraf edib ki, qaynanamla eşq yaşayıram və sevgilimi, nişanlımı ona qısqanıram. Bizdədir? Bəli, bizdədir. Xanım müğənnidir. Qaynanamla, xanım qaynanası ilə eşq yaşayır. Sabah bununla bağlı aydınlıq gətirəcək, amma bugün bu nəsə filmin bir hissəsi idi, yoxsa? Deyirəm, sabahları etirafını bildirib. İnsan öz etirafını qaynanasına qarşı sevgisini bildirib. Hansı mənada bildiribsə, necə mənada bildiribsə, bunu sabahları sənlə müzakirə eləyəcək, ona görə də bugünlük veriliş. Xahiş edirəm, müzakirə elə, çünki verilişdən sonra mənə zəng vururlar, Elnur efirdə nəsə dedi, həmin adamlar kimdir? Keçən səfərdə bir mövzu qoymuşdun ki, bir xanım müğənni boşanır, əslində sonradan yadıma düşdü, mənə demədi, veriliş qutaranda getdi yevə, yadımdan çıxmışdı, sonra yadıma düşdü ki, aa, bunu mən də bilirəm. Ona görə də bugünlük bu qədər deyib, sizlərlə sağ olun, sağ olun, salamat qalın.